Gələn ilin mart-aprel aylarında Beynəlxalq Sərgilər Bürosunun qiymətləndirmə missiyası Bakıya gələcək və növbəti hazırlıq prosesi ilə tanış olacaq. Bu barədə jurnalistlərə müsahibəsində təşkilatın baş katibinin müavini Dmitri Kerkensis deyib. O, paytaxt Bakının Expo 2025-ə ciddi hazırlaşdığını da qeyd edib. Beynəlxalq Sərgilər Bürosu və Bakı üçün əsas önəmli olan təkcə şəhərin namizədliyi deyil, eyni zamanda şəhər sakinlərinin və gənclərin bu layihəyə marağının nümayişidir. Jurnalistlərə müsahibəsində Dmitri Kerkensis belə dedi. O hesab edir ki, gənclərin bu layihədə çox böyük rol olacaq. İki günlük səfərim çərçivəsində işçi qrupunun ciddi hazırlığı ilə tanış oldum. Gələn il mart-aprel aylarında Beynəlxalq Sərgilər Bürosunun qiymətləndirmə missiyası Bakıya gələcək və növbəti hazırlıq prosesi ilə tanış olacaq. Gələn il noyabrında isə qalib şəhərin adının açıqlanacağını qeyd edən Beynəlxalq Sərgilər Bürosu baş katibinin müavini namizəd ölkələrin Rusiya, Yaponiya, Fransa və Azərbaycanın quruma üzv olan 176 ölkəni necə inandırmaqlarının əsas şərt olduğunu bildirdi. O, Bakının bir çox üstünlükləri ilə fərqləndiyini və təəssüratlarının yüksək olduğunu da vurguladı. Bakıya üçüncü dəfədir ki, səfər edirəm. Həqiqətən də gözəl şəhərdir. İnsanlar çox xoş münasibət göstərirlər. Həyat burada çox rahatdır. Elə Expo-nun önəm verdiyi məqamlardan biri də şəhərin cazibədarlığıdır ki, bu da Bakıda var. Sonra qonaq Expo 2025 Bakı kitabına ürək sözlərini yazdı. Almaz Mahmud Qurban Hüseynov, Xəbərlər.